Selam dostlar, ne dersiniz? İnşallah Selamlar. yaşlısınız. İşi çok güzel yaşıyor. Hadi yarım geldi. Hello, Fethi Hanım, o bir şey sen de lakan yeterliysen. Yok, Ayşe. Nasıl utandım? Bir yemek pişirelim. Ayağında. Krib oldu, ujre. Boğaz sesi çaldı. Ben de daha doğrusu belki bir seviyesi sesini de çaldı. He, böyle. Ayağında biraz krib olup, uje. Şimdi 37 idi istedim. Ben de yemek pişirim, ne pişirim dine. Lobya. Aslında böyle bozbaşımı lobya eləyirdim. Sonra bir anda ona şimdi değiştim. Böyle az sulu, çok az sulu yemek pişireceğim. Lobyalı. Bir de üstüne yumurta. Bizde evvel mamam eləyirdi. Ətsiz lobya pişirəndə lobya bozbaşı. İçində belə yumurtanı salırdı. Yumurtalar belə diri diri qəşəy olurdu. İndi mən də bu qaydada biraz az sulu eləyəcəm. Amma yenə də içində bir iki dənə yumurta da. Mənə biriniz lazım da soğanı doğramaq. Soğa doğrayasın. Mənə bunu bunu belə doğrayasın. O da sən çalsasın. Çalsam, biz çalsıram. Bir yudun sen. Ne bu havak yudun? Yok. Sen de yüzde bir çakır yutucuya doğru. Lobyam burada kaynayıp, lugabı düşük geçin. Tavada soğanımı kızardım. Çok çıkıl çıkıl doğursan, yok ha ya. Yok, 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 bak. Yok, sadece... Nazik nazik doğradım. Ben mesela dedim, emniyene doğradım. Ha ya. Bak ne geçeyle ayırma. Sen derim geçeyi şeyle, en azından laf çıkılaştırırsan. Kovuran diye yemek pişiriyor. Kimi şey efes sansız alın yıkırca. Ne için sen pis kovurken? Saatini yırmaksan, elini, elini yırmaksan. Ben elim sudan çıkır ki, elimi yuyam da hala. İç öfte var Özkan. Az üç tane ne orada? Değişti bir şey selamı. Bir şey yok, burada götürdü ama doğru. Az dana suyu kaldı. Onun içine bayağıları gördünüz. Alça, bir iki tane erik kurusu. Bir de o günler almıştım deysen zoğalıydı. Ya səhv eləmirəmsə, onlar ne deyirlər burada? Turş balaca balaca yumru yumru olur. Kompotun. Ya ondan idi, ya da ki şey dediğim kimi zoğalıydı. Böyle doğranmış. Aldım bile onlar biraz turş məzə olur. Plovun qarasına vuranda yaxşı olur. Bir iki dənə də ondan atdım içinə. Biz həmişə lobya bozbaşını atırıq, ərik qurusu, alça qurusu. Qəşəng olur. 4 dənə yumurta vururum içinə. Qəşəng olur. Mən nə almışam? 2 dənə belə qab. Birini yeyilmişdim, birini də qoymuşdum xaladenikə. Paketdə durub deyə fikir verməmişəm. İndi əlimə atıram. Qalıb orada gün neçə gün də. Amma maşallah necə yaxşı qalıb var. Mən dedim indi əziliblər, xarab olublar. Bunları belə iri-iri bir də seçirəm.
Bunları koyacağım dondurucuya. Aslında üçüncü kapıdan da bir ikisini koymuştum. Böyle sermiştim paçete. Koymuşam donuktu. Şimdi buradan da isteyeyim. Bunları koyayım. Sonra bunları yiyeyim, ortaya koyayım. Böyle bir düzeceğim ki yapışıp əzilməsinler. Hansı bir şirinliyatın üstüne koyanda geçe görsənir böyle diri diri. Evvel promoyu paçete doldurup atırdım dondurucuya. Xaşılı çıxırdı onda. Yapışırdı bir-birinə, çıxadırını istəyirdi. Donunu bir balıca açırdın ki beşeyə vurasın. Xaşı olurdu. Ama şimdi bu ikinci ildir ki böyle bir-bir düzürüm, koyuram, donur. Çok geçir qar. Donandan sonra elə bir yığıram paçetə. Evde abadlaşdırma işleri gelir. Ayağın şıkafın. Altı görürsünüz nə tərdi şıkafın vəziyyəti. Sərgəyinə. Her şey karşı birbirine, her şey. Xəstələnib hamı. Ayan da mənimki de uşa biraz getdikcə gücləndirir. Ona görə indilik birinci uşaqların otağından. Hələ hansı otağı ən pintidir, oradan başlayırıq. Amma. Aha. Aqana bax. Bu nə? Yeçin şkafa bu. Nə görə ki? Mən kabuk kabuk geyinirəm. Sen salgalı katladığım şeyler götürüp açıp indi öz aleminde salgalı katlayırsan. Laf pinte katlayırsan. Şalvarları böyle katlama. Bak yüzleri böyle koy. Bu tarafa. Buralarını o tarafa koy ki böyle geçir görsensin. Sonra şalvara hamısını. Eyni kaydada şalvar, şort giy. Bak şalvarları bir sıra koy. Geçir katla. Böyle, böyle koy indi hamısı böyle. Mən deyəcəm bundan stolların üstünü ciflə sürtüm. Karandaş, ruçka izləri. Təmizlənsin. Bu da Aysel'in paletkasıdır. Gün demişim stolun üstünü paletka sal. Nə düzdə, əvvəlçən istəyirsən dur normal. Thank you.
pəncərələri yudum, təmizlədim. Pərdələri də atmışam, yuyulsun. Bura bu otağla bizim İspaniyada heç vaxt pərdə olmurdu amma deməncə yaxşı olmurmuş. Bu pərdələr girir şeyə, tüllər pəncərələrin arasına. Rezinlərin qarası çıxır, bütün qara-qara olur. Hələ-hələ bizim otaqda vəbşi skvazinyak vuranda bütün pərdəni salır pəncərənin içinə. Çox ləkələnib, onu da bəlkə həvəsim olsa, Orxan evdən çıxsa, otaq boşlasa oranı da böyün eləyəcəm, olmasa da səhərdə falan o eləyirəm. Ütülədim, bu dəfə saldım. Nəsə keçən dəfə də yuyulub, biraz gecə asılmışdı. Nə idi, çox qırış var idi. İndi də yudu çıxdı, gördüm ki, çox qırış var üstündə. Biraz belə ütülədim, böyle meni açıldı. Tül ütüləmək heç xoşlanmır. Yəni, bu pərdəni çox yorur adam. Bu tərəfdən helliyirsən, o tərəf qırışır, o tərəf helliyirsən. Bu da hələ yaxşı, çox da qırışan material idi. Mən otağı yığışdırdım, getdim. Mən gəlinə kimi ayan hələ bula çəkmişdi ortaya, dedim çəkdə qoydu qırağa biraz. Yenə həmən günə döndərmişdi otağı. Hər yeməyim pişirdiyim qazanım çıxdı ortaya, indi istəyirəm popcorn hazırlayam. Qazanımı istəyirəm. Duru yağmayı, çərək yağına. Bəzən olur, redki duru yağına edirəm, amma kərə yağı ilə həqiqətən də ləzzətli olur. Düzdür, biraz kərənin totaları qaralır, orası biraz qəşək olur, amma daha da çox qəşəkdir. Təmizlədiyim evi indi çilətməyə aparam bunu. Mama, pardon. Telefon səndən almamışdım ayam mən. Salon idi. Ya pošla zəmiz bar. Bir-birinizə yaxın otun tökməyin. Mən yaban qırabı. Mən mesaj gəlməli idim. Я граблю банк. Нам я грабить банк пошла. Так где банк? Пошли с отцом классно, да. Вот банк, я бежу к тебе сейчас. Банк есть. Sen ахрен çok koydun galiba. Sen şart. Siz sistemə yaxındır prostası. Qaçın, ateş çıxartırsan da görəm. Böyün günüm deyəsən elə təmizliklə keçibdir. Videoda təmizlik videosu elə çəkmişəm demək olar. Heç sizlə üz-üzə görüşməmişəm. Amma indi gəlib görüşmək qismət oldu. Amma sağlaşmaq üçün. Və bu günümüz belə keçdi. Bu günlük bu qədər. İnşallah sevirəm və bəyənir izləyiniz bir vlog olar.
Sağ olun, hələlik səhər görüşən inşallah.